Yəni ki, insanlar yəni 2018-in vəziyyətinə görə yəni insanların maaşı çox azdır, yəni peşə sənətləri də çox azdır. Yəni ki, bu üzdə görə hansı sənətlər maaşı qalxmalıdırsa, fəhlələrdir, yəni ki, xadimələrdir, bunlar maaşları qalxsa daha məncə gözəl olar. Ümumiyyətlə, ailə, sizin ailədə deyəndə, necə dolanırsa, rahat dolana bilirsiniz? Yəni ki, dolanıq deyəndə ki, dolanıq şükür Allah, bugünkü günümüzə şükür. Dolanmaq olur, amma yenə də müsbət bir çətinlik olur da. Yəni, haradasa bir çətinlik olur ehtiyac sahibində. Ümumiyyətlə, dövlət hamısını yaxşı bilir. Bilir ki, hər şeydən əvvəl ən az maaşdır o ümumiyyətlə götürəndə həm müəllimin, həm həkimin maaşı azdır. Və bu maaşları gözəl də qaldırıbdır. Hamısı da öz sənətinə uyğun, öz işini görür. Mən deyə bilərəm ki, bizim bu Respublikada ümumiyyətcə tədricən də olsa hər kəsin maaşı öz ailəsini dolandırmağa çatır. Bir nəfərə hər. Belə də, baxır da özünə. Nə yaxşı da, yenə pis deyil. Həkimin, müəllimin maaşı artırmalıdır. Və sizin maaşınız sizə çatır? Xeyr. Necə dolanırsınız? Korurla o, onu demək olmaz. Çətindir. Çox çətindir, yəni? Əlbəttə çətindir. Mən hal-hazırda yəni işləyəndə 300 manat maaş alıram aylığa. Özüm yəni emin parkində işləyirdim, yəni əvvələ. 300 manat haradasa, belə deyim də, yaşamağa, tək yaşamağa dəyər. Tək yaşamağa dəyər, amma çatdırma olur. Lakin ailələ qalanda və yaxud da kimləsə bir yerdə qalanda, dostlarımı, tanışlarımı deyim, yəni belə qohumlarla qalmaq, yəni bunu da sərf eləmir. Ümumiyyətlə, Azərbaycanda 300 manat məncə çox azdır, maaşı azdır, çox azdır. Yəni, bir cavan olaraq deyim də, yəni gənc olaraq deyim ki, 300 manat maaşla yalnız özünü dolandıra bilərsən. Amma ailəli bir insan 300 manat maaş alırsa, o ki, ona heç sürə sərf eləmir. 53 il müəllimə işləmişəm, aldığım pensiya 286 manat. Gəl bundan dolan. Kommunal pulunu ver, əynə başa al, yola çıx. Xeyrim var, şərim var, çatmır. Məncə müəllimlərin birinci növbədə, ikinci növbədə həkimlərin maaşı artırılmalıdır. Ruhumuz səbəl, birlər fizikən, həm ruhən, həm fizikən sağlam olur. Sizin maaşınız çatmır? Yox. Harada çalışırsınız? Mən orta məktəbdə. Maaş nəyə? Yəqin ki, qara fəhlənin maaşı. Sizin maaşınız çatır? Ya, çatır. Belə çatdıra bilmirəm, imkan daxilində artesana yaxşı olur. Yəni, hansı peşə deyəndə ki, əsas peşə yəni, bu xidmət sahələrində mən deyərdim ki, xidmət sahələrinin maaşı artsın. Çünki əsas... Yaşamağı çatdırmısınız dedik, necə dolanırsınız əsas peşə? Dolanır öyrə, bir sürü tərəf. Alınır. Belə indi çatdırır, müəyyən qədər də, müəyyən qədər çalışır o adamısın. Amma çətindir. Çətindir, çətin olur, çətindir. Ümumiyyətlə götürəndə gənclər üçün iş yerləri daha çoxdur. 50 yaşdan yuxarı biraz azca biraz çətinliklər var. Yəni olsa 50 yaşdan yuxarı da cavanlar, yaşlılar da olsa belə bir yerdə də işləyə bilərlər. Sizə ağırlı yaşayış səviyyəsi normalda yüksəkdir yoxsa aşağıdır? Orta səviyyədir.